Bütün adlar ki var Allah'ın adları, hərəsi bir açardı. Məsələn, Şafi adı nəyin açardı? Xəstələnmisən, onun açardı. Məsələn, Qəffar adı, bağışlanmaq. Səddar adı, eyibləri gizlədən. Bu adlar hamısı açardı hərəsi ayrılıqda. Bu açarları hamısı yığışıb Allah kəlməsində. Bütün bu adlar Allah kəlməsində nə olub? Cəm olub. Ona görə bütün nə dərdin varsa bir dənə ay Allah. Bütün adlar orada narahat olmağa dəyməz. Nəfsi cəlanı. Fikir verirsiniz, zaten de ya vücudumuz da ya bir çətini düşən kimi Allah deyir ya. Allah belə fikir versən içimizdən gəlir. Hətta mən bir dənə hədis qeyd eləmişəm. İmam Sadiq əleyhissalam bir dənə xəstəyə gəldi baş çəkməyə. Xəstə də oturmuşdu, ağrıyırdı. İmam sahabələrlə idi. Deyir, ah çəkirdi. Ahdi bir insan. O ah deyəndə imamın sahabələrindən biri dedi ki, ah demə də, Allah demə də. İmam dedi sakit. İnna ah ismun min əsmaillah. Ah Allahın adlarından biridir. Vay, vay. O elə Allah deyir, sadəcə danışa bilmir, içi ah deyir. Sən narahat olma, insanı Allah elə yaradıb ki, çətinliyə düşdü, istər istəməz o yada düşür. İstər istəməz iç danışır, iç aləm, ah. Ah, yəni ay Allah. İsmun min əsmaillah, Allahın adlarından biridir. Sənin, mənim xəbərim yoxdur. Yəni, Allah bizi elə yaradıb ki, dərdə düşəndə istər istəməz, ola bilər asayişdə biraz başımız qaçışar, ora bura gedər. Amma elə ki, dərdə, çətinliyə düşdük, ah, Allah, qəlbimiz mərkəzlənir ona, deyir Allah, əlimizdən tut.